Biz ilk gündən bu günə qədər hər zaman gözəl bir gələcək xəyalı ilə yaşadıq. İşə başlamaq məqamının çatdığını düşünərək qollarımızı çirmələdik. Ailəmizdən aldığımız kiçik miqdarda bir pulla ticarətə başladıq. Müxtəlif növ ticarətlə məşğul olduq. Sərhədlər genişləndikcə yeni biznes sahələri kəşf etməyə başladıq. Çətinliklər gördük. Qaranlıq zamanlardan keçdik. Hətta əlimizdəki hər şeyi itirmək məqamına da gəldik. Amma ümidimizi heç bir zaman itirmədik. Yaşadığımız çətinliklər təcrübə qazanaraq dərs götürməyimizə kömək olur və yenidən heç bir çətinlik çəkməmişik kimi həvəslə işə başlamağımıza şərait yaradırdı. Artıq işlərimizin həcmini də böyütməyə başlayırdıq. Bununla pərakəndə satışın ilkin addımlarını atdıq. Biznes bu ana qədər etdiyimiz şəkildə əldə daşımaqla, maşınla və təyyarə ilə olmazdı. Əsl biznes tırla olmalı idi. Və ilk tır daşımasını həyata keçirmək üçün ortaqlarla müqavilələr bağladıq. Əlavə investisiyalar cəlb edərək işi böyütdük. Etibarlı partnyorlar tapdıq. Və beləliklə də ilk topdan satış mağazamız Bifanı açdıq. Bir müddət topdan satışla məşğul olduqdan sonra rəqabətin böyüdüyü bu bazarda daha da irəliləmək üçün ilk distribütör şirkətimizi Veysal oğlunu MMC səviyyəsinə gətirdik. Bakı bizə yetərli olmadı, rayonlarda da satış nöqtələrimizi genişləndirdik. Günü-gündən məhsullarımızın çeşidini artıraraq, başqa gündəlik istehlak məhsullarını ölkəmizə gətirmək qərarına gəldik. Türkiyə sərhədlərini açdıq, MDB və Avropa bazarında partnyorlar tapdıq. Rəqiblərin yerli şokolad istehsalına Ulduz fabrikini qurmaqla cavab verdik. Bolluq idi. Ölkədə hər şey var idi. Ancaq ürəyimizə yatmayan bir şey var idi. Ölkəyə suyun xaricdən idxalına son qoymaq üçün biz sirabı yenidən qurduq. Pərakəndə marketlər şəbəkəsi qurmağı araşdırdıq və yurdumuzun doğma marketi Araz ərsəyə gəldi. Ölkədə yeni fürsətlər yarandı. Elimizə, obamıza daha faydalı olmaq üçün topdan satış qiymətinə pərakəndə satış şəbəkəsi obanı qurduq. Bəzən uğurlu, bəzən çətin yollarımız oldu. Bunlar bizi daha da birləşdirdi. Sayımız artdıqca dəyərlərimiz hər kəsə yayıldı. İlk gündən ədalətli olmalıyıq dedik. Hər kəsə nümunə olmağa çalışdıq. Hər addımımızda yeniliklər etdik. Liderlik məsuliyyət doğurur dedik. Komandada birliyimiz, bütövlüyümüz məmnuniyyətimizi artırdı. Uğurumuz dəyərlərimizə sadiq qalaraq böyüməyimizdir.